Qarabağ müharibəsi əhalileri və şəhid ailələrinin mənzil məişət şəraitinin yaxşılaşdırılması üçün işlər davam edir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Göygöldə daha bir ailəni mənzillə təmin edib. Daha bir xəbəri nəzərinizə çatdırım ki, bizim Zəhra balamızın ad günüdür. Bu münasibətlə onu səmimi qəlbdən təbrik edirik. Və bunun üçün biz Güldənə qoşuluruq. Güldən hal-hazırda oradadır və onun üçün canlı bağlantıya qoşulacaq. Güldən salam. Təşəkkür edirəm, Bahadır. Hal-hazırda mən möhtəşəm bir ad gününə gəlmişəm. Hətta tələsirəm. Siz də gəlin mənimlə. Görürsən, gəliblər mənim ad günümə. Mən bir ata olaraq qızımı təbrik edirəm. Ona uzun ömür, can sağlığı, gələcək həyatında ürəyindəki arzulara çatmağı arzu edirəm.